Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Dövlət Neft Şirkətinin Ermənistanın hansısa vilayətindəki bitum sexinə ehtiyacı və ümumiyyətlə bu ölkədə marağı yoxdur. Bunu reportu açıqlamasında şirkətin İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov bildirib. O, bu barədə Sokarın Ermənistanın Ararat rayonunun Surenavan kəndindəki Ermənistan-Rusiya birgə müəssisəsi bitum zavoduna almaq istəməsi barədə erməni mətbuatının yazdıqlarına münasibət bildirərkən danışıb. Bu cür absurd iddialar Sokarın miqyası ilə uzlaşmır. Sokar Azərbaycanın qlobal brendidir. Türkiyədə ən böyük xarici investor, Azərbaycan və Gürcüstanda ən böyük vergi ödəyicisi, Avropada əməliyyatları olan bir şirkət, Cənub qaz dəhlizi kimi nəhəng beynəlxalq layihələrin aparıcı gücüdür, deyə Əhmədov qeyd edib. Xatırladaq ki, bugün Ermənistanın Raparak qazeti öz mənbələrinə istinadən yazıb ki, Sokar Ermənistanda bitum zavodunu almaq istəyir. Qazet iddia edir ki, bu məsələ ilə bağlı Azərbaycanın ən böyük vergi ödəyicilərindən biri olan şirkət Gürcüstanın vasitəçiliyi ilə danışıqlar aparır. Araratdakı zavod 2006-cı ildə işə düşüb. Ermənistandakı mərməri inqilabdan il yarım sonra isə fəaliyyətini dayandırıb. Yeni hökumət yol tikintisi zamanı əsasən İrandan xam mal alıb və bitum zavodunun məhsullarına ehtiyac olmayıb. Hazırda burada cəmi bir neçə işçi qalıb. Müəssisənin telefon nömrələrinə isə cavab verilmir. Buna görə də nəşr bu məsələ ilə bağlı rəsmi şərh ala bilməyib. Kubinka və Papanində əməliyyat keçirilib. Nəsimi rayon polis idarəsində əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Kubinka və Papanin həmçinin digər ərazilərində narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 6 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə əməliyyat zamanı paytaxt sakinləri, əvvəllər məhkum olunmuş Rəvan İbrahimov və Ramal Rəcəbov saxlanılıblar. Onlardan ümumilikdə 1 kilogramdan artıq narkotik vasitə, heroin və psixotrop maddə metamfetamin aşkar olunub. Rəvan İbrahimov və Ramal Rəcəbovun ətraflarında aparılan araşdırmalar zamanı onların paytaxt ərazisində narkotik vasitələrin satışını həyata keçirdikləri və bu məqsədlə ətraflarına narkokuryerlər cəlb etdikləri müəyyən edilib. İdarə əməkdaşlarının keçirdikləri tədbirlər zamanı narkokuryerliyə cəlb olunan daha 4 nəfər Ramil Bayramov, Kamran Əliyev, Anar Əliyev və Rauf Cavadovda saxlanılaraq istintaqa təqdim ediliblər. Bu şəxslər Rəvan İbrahimov və Ramal Rəcəbov tərəfindən narkokuryerliyə cəlb edildiklərini etiraf ediblər. Saxlanılanların hər biri barəsində Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində araşdırmalar davam etdirilir. Nəsimi rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin ifşa edilməsi, onların daxil olduğu narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində polis əməkdaşları tərəfindən əməliyyatlar davam etdirilir. Quru qoşunlarının döyüş hazırlığı planına əsasən əməliyyat hərbi hissəsində təlim məşqləri keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Təlimin ssenarisinə uyğun olaraq taktiki yerdəşmə fəaliyyətləri icra edən komandolar kəşfiyyat məlumatları əsasında şərti düşmənin kəşfiyyat diversiya qrupunun təxribat törədəcəyi ehtimal edilən ərazi istiqamətində irəliləyiblər. Komandolar maskalanma tələblərinə əməl etməklə sərt iqlim şəraitində, kəskin relyefli ərazilərdə kəşfiyyat aparma, şərti düşmən sığınacaqlarının aşkar edilməsi, eləcə də kəşfiyyat diversiya qrupunun mühasirəyə alınaraq zərərsizləşdirilməsi üzrə tapşırıqları müvəffəqiyyətlə yerinə yetiriblər. Bakıda polisin üstünə maşını sürərək qaçmaq istəyən narkotacir saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Qeyd olunur ki, yanvarın 20-sində paytaxtın Binəqədi rayonunda əvvəllər Cinayət Məcəlləsinin
177 oğurluq və 234 narkotik vasitələrin qanunsuz dövriyyəsi maddələri ilə məhkum olan Lənkəran şəhər sakini 41 yaşlı Vüsal Hüseynov Daewoo markalı avtomobillə narkotik taşıdığı barədə polisə məlumat daxil olub. Məlumatla əlaqədar Binəqədi rayon polis idarəsinin 7-ci polis bölməsində əməkdaşlarının keçirdiyi tədbir zamanı şübhəli şəxs avtomobili polis əməkdaşlarının üzərinə sürərək qaçmağa cəhd göstərib. Ancaq onun bu qaçmaq cəhdinin qarşısı polislər tərəfindən alınıb. Belə ki, polis əməkdaşları həmin avtomobilin təkərlərinə xidməsiz silahları ilə atəş açaraq onu dayandırmağa müvəffəq olublar. Avtomobilə baxış zamanı Vüsal Hüseynova məxsus küllü miqdarda patı adlanan psixotrop maddə olan metamfetamin aşkar edilib. O, ifadəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Aşkar edilən faktla 7-ci polis bölməsində toplanan materiallar Binəqədi rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Saxlanılan şəxslərin ətrafında əməliyyat istintak tədbirləri davam etdirilir. Azərbaycanda COVID-19 xəstələri ilə təmasda olan şəxslərin karantin nəzarətinə götürülməsi qaydası dəyişib. Bu barədə Baş nazir Əli Əsədov qərar imzalayıb. Belə ki, Azərbaycan Respublikasının ərazisində hava damcı yolu ilə keçən yolxucu xəstəliklər zamanı karantin nəzarətinə götürülmə qaydalarına dəyişiklik edilib. Qərar əsasən karantin müddətində təmasda olan şəxs də yolxucu xəstəliyin simptomları aşkar edildikdə həmin şəxs laboratoriya müayinəsindən keçiriləcək. Müayinənin nəticəsi pozitiv olduqda həmin şəxs müalicəyə cəlb olunacaq. Qərarla daha bir bənd isə ləğv edilib. Yaşadıqları və ya olduqları yerdə karantin nəzarətinə götürülmüş şəxslərin laboratoriya müayinəsi bu qaydaya uyğun olaraq həyata keçirilirdi. Karantin nəzarətinin müddəti başa çatdığı vaxt aparılan müayinələrin nəticəsi negativ olduqda müddəti başa çatmaq hesab olunur. Karantin nəzarətinin müddəti başa çatdığı vaxt aparılan sonuncu laboratoriya müayinəsinin nəticələri əldə olunana qədər nəzarətə götürülmüş şəxsin yaşadığı və ya olduğu yeri tərk etməsi qadağan idi, deyə bildirilib. Qərar yanvarın 24-dən qüvvəyə minir. Rusiya Prezidenti Vladimir Putin ilə Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Azərbaycan-Ermənistan sərhədlərinin müəyyənləşdirilməsi müzakirə edilib. Bu məlumatı Kremlin mətbuat xidməti yayıb. Söhbət Nikol Paşinyanın təşəbbüsü ilə baş tutub. Bildirilir ki, Vladimir Putin ilə Nikol Paşinyan Azərbaycan, Rusiya və Ermənistanın liderlərinin 2020-ci il noyabrın 10-unda qəbul etdikləri birgə bəyanatın 2021-ci il yanvarın 11-də və noyabrın 26-sında əldə etdikləri üçtərəfli razılaşmanın reallaşmasının praktik aspektlərinə, eləcə də Azərbaycanla Ermənistan arasında sərhədin delimitasiya və demarkasiyasına dair məsələləri nəzərdən keçiriblər. Suriyada IŞİD ilə PKK arasında atışma başlayıb. Bu barədə TRT Haber məlumat yayıb. Bildirilir ki, IŞİD Hasekə şəhərində PKK-nın nəzarətindəki həbsxanaya hücum edib. Məlumata görə, hücumda məqsəd binada məhkum həyatı yaşayan 5000 IŞİD üzvünü xilas etmək olub. Əvvəlcə bomba yüklü avtomobil partladılıb, daha sonra isə qarşı durma başlayıb. Bundan başqa, yaxınlıqdakı neft şirkətinə məxsus tankerlərdən məhv edilib. Qarşı durma nəticəsində hər iki tərəf xeyli sayda itki verib. Hadisə zamanı çox sayda IŞİD terrorçusunun həbsxanadan qaçdığı deyilir. Məlumata görə, mülki şəxslər də bölgəni tərk etməyə başlayıb. Hazırda hücum edən IŞİD üzvləri ilə PKK arasında atışmanın davam etdiyi bildirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-3, gündüz 7-9 dərəcə isti. Bakıda gecə 1-3, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 1-6 dərəcə şaxta, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə gecə 15-20, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.